büyük heyetle toy idare eden ikinci müğənni tanımıram. Konsertte toya daşıdı. Azərbaycanda ən az toya gedə biləcək adam varsa o da mənim. Liftdə mahnı oxuyaraq gedirsən mi yenə? Solar bir sərt baxışdan. Hüquqşünas ola biləcəyin heç ağlıma gəlməzdi. Seninlə bir son bahar. Mən anamın qarşısında diz çökərək həmin mahnını ifa edə bildim. Əziz ana, şirin sözlü ana. Salam, hər vaxtınız xeyr olsun. Xəzərə baxırsınız və ənənəvi olaraq həmişə bu saatda, bu pavilyonda söhbət musiqidən gedir. Musiqi elə bir dünya, elə bir coğrafiyadır ki, onun içərisində eyni yolu tutaraq hərəkət eləmək bəzən çox çətin olur. Çünki dövr zamanə dəyişir, tələblər dəyişir, trendlər dəyişir və bütün bu dəyişkənliyin içərisində əvvəldən götürdüyün o cığıra sadiq qalmaq üçün sənətinə, özünə son dərəcə böyük sevgi və hörmət tələb olunur. Bugün dəvət etdiyimiz qonağımızla əslində illərdir ki tanışam və bəlkə də bugün danışacağımız söhbətlər içərisində özümün də toxunacağım o tələbəlik xatirələri, mənim üçün çox dəyərli olan məqamlar sizin üçün ilk dəfə səslənəcək, bəlkə də mənim üçün biraz çətin olacaq tələbə deyək partasında, masasında gördüyüm insanla bugün artıq bir əməkdar artist olaraq söhbət etmək həm çətin və həm də çox qürurlu olacaq. Çünki bu illər ərzində onun sərgilədiyi həm sənət, həm peşəkarlığı, həm sənətinə, özünə böyük sədaqəti və hörməti məndə yalnız qürur hissləri yaratdı. Hətta bir dəfə onun solo konsertini aparmaq da nəsib oldu. Əslində, bu bir tələbə yoldaşının digərinə etdiyi bir jest deyildi. Bu, mənim peşəkar musiqiçiyə, vokalçıya olan böyük hörmətimdən və sevgimdən irəli gəlirdi. Bugün də eyni zövqü yaşayacaq, çünki studiyamızın və verilişimizin qonağı əməkdar artist Akşın Abdullayevdir. Яркими, не темными от слез. Пусть сердце не тревожит. Упали года мне на плечи, не скинут эти ноши бытия. Пусть приходи, останься с тобою.
Akşın hoş gelmişsin. Hoş gördük Leyla Hanım. Hakikaten bana çok hoştu bu verilişte iştirak etmek. Ben geri gelmişken Azivo Orkestrası'nın her bir üzvünü ayrı ayrı salamlamak istiyorum. Çok dost doğma insanlar var. Bizimle beraber tələbəlik illerini paylaştığımız insanlar var. Ve bu kadar peşekarı bir arada görmek bu hem gururdu. Həm də sənin əvəzinə çox sevinirəm. Çünki orkestr, müşayiət, vokalçı üçün çox böyük bir qüvvədir. Leyla, belə deyim də sizə. Mənim gücüm göstərməyə, yəni gücümü göstərməyi bacarmağım Adiv orkestrindən asılıdır. Çünki ümumiyyətlə bir müğənninin, bir peşəkar müğənninin gücünün 60%-ı, yəni 50 yox, 60%-ı onun güclü komandasındadır. Ona görə mən onların hər birinə bir-bir ayrı-ayrılıqda minnətdaram onların hər birinə. Onlar mənim üçün çox doğmadır, çox əziz kollektivdir. Nə deməkdir Adivo? Ben burada görürəm, yəni loqanı görməmək mümkün deyil. Yəni belə başa düşürəm ki, bilavasitə adınla bağlıdır birinci hərfi. Bəli. Başındakı tacından da bəlli. Bəli. Amma hardan yarandı, nə görə məhz Adivo? Adivo ümumiyyətlə, Divo ulduz deməkdir. Ve o veyahut da bizim dilimizde diva mənası da var, div mənası da belə deyim. Bunun iki mənası var, Akşin ve onun ulduzları. Onlar mənim ulduzlarımdır belə deyim. Bir de ki, Akşin ve onun div kardeşleri. Və bacıları. Bəli. Doğrusu mən Adivonu quranda yalnız qardaşlar var idi. Aha, amma görsən artıq ona görə ulduzlarla əvəz eləyə bilərik. Adivo orkestrindən danışmışkən onu deyim ki, bilirsiniz ki, həm toy sferasındayım, həm də konsert sferasında. Və mən, belə deyim də, bugün müğənnilərimizin çox hissəsi toydan başlayıblar və sonra konsertə, səhnəyə doğru addım atırlar da. Sən də o ancaq fərqli mən olmam. Fərqli olmuşam, çünki mən birinci səhnəyə gəlmişəm. Çünki əvvəl toy düşüncəm yox idi. Sonra zamanın tələbinə uyğun olaraq toya gəlmək məcburiyyətində qaldım. Amma toya gəlsəm də, konserti toya daşıdım. Əvvəl toya başlayanda, toylara getməyə başlayanda həmişə oxuyurdum Sevgili Canan Sənsiz romansından başlayırdım öz ifamı. Mənə deyirdilər ki, axı burada sənin başa düşən yoxdur məsəl üçün də, elə publika olurdu. Tələblər başqa olur adətən. Nəyə görə bundan başlayırsan? Mən deyirdim ki, mən istəyirəm ki, elə mən öz publikamı tanıyım. Yəni məni seçsinlər. Və mən Üzeyir Hacıbəyovla başlayırdım. Sonra başlayırdım toy mahnıları səsləndirməyə. Və nəticədə nə oldu? Üzeyir bəyi bəyənən insanlar, musiqiyə dəyər verən insanlar başladılar məni çağırmağa. Aha. Və mənim öz kütləm formalaşdı. Nə qədər toy bizim üçün maraqlı, maddi marağımızı qarşılasa da, amma səhnəsiz qalmaq mənim üçün çox çətin olar. Həqiqətən də belə bir böyük heyətlə toy idarə edən ikinci müğənni tanımıram. Mən çox görməmişəm. Hələ də indi burada gördüyünüz o heyətin yarısıdır. Yarısıdır. Bəli, siz dediniz çünki balaca sastavla gəlin, balaca komanda ilə. Hələ bu balaca. Biz də yarısından gəlmişik. Çox sağ olun ki, hamısını gətirməmişsiniz.
Ama İfa'nın mühteşemliğini mən təsəvvür edirəm. Çünki violonşil var, ama sen demə kontrabas da var imiş heyətdə, kanon da var imiş heyətdə. Bu da hamısı müşahiyyətin dolğunluğuna gətirir. Vokalların sayı çoxdur və fleytamız var. Çalışırıq ki, insanlara, tamaşaçılara zövqlü musiqiləri bəxş edə bilək. Çox adam ümumiyyətlə gəlib məndən mahnı sifariş vermir. Yəni deyirlər ki, elə sən hansı mahnını ifa etsən, rəqs edəcək, dinləyəcək. Mən də onsuz da bir məclisə gedəndə, bir tədbirə gedəndə bilirəm ki, kimə nə oxumaq lazımdır. Bəzən görürsən ki, mənə kömək eləyən bir qardaşım var, ona biz hansısa tədbirə girəndə deyir ki, nə oxuyacaqsan? Deyirəm ki, bilmirəm. Deyirəm ki, mən indidən siyahını bilim də, kompüterdə. Deyirəm, valla bilmirəm. Mən insanları görməmiş, deyə bilməyəcəm ki, nə oxuya bilərəm. Girirəm artıq, bir dənə baxıram məclisə, görəm insanlar hansı formada, əhval-ruhiyyədədir. Ona uyğun da başlayıram və əla da alınır. İndi bax, gəldin, gördün biz hansı əhvaldayıq, hamımızı da gördün. İndi nə oxuyacaqsan bizim üçün? Qaynana kino filmindən, hər kəsin sevdiyi Qaynana kino filmindən bir gözəl papuri səsləndirək. Laf yaxşı, buyurun. Sağ olun. Gözəl həyat sevən, duyan ürəkdir. Mənim eşqim ən zərif bir çiçəkdir. Solmaz qardan yağışdan, keçər qayadan daşdan, solar sərt bir baxışdan. Gözəl həyat sevən, duyan ürəkdir. Mənim eşqim ən zərif bir çiçəkdir. Solmaz qardan yağışdan, keçər qayadan daşdan, solar bir sərt baxışdan. Xoş sözdən bütün aləm dəyişər, acı sözdən saçlarıma dən düşər. Məhəbbətlə doğulduk, gözəlliklə yorulduk, yolunda işıq olduk. Güneş özü məhəbbət tək alışır, kainata sevgisindən danışır. Məhəbbətlə doğulduk, gözəlliklə yorulduk, yolunda işıq oldu. Üstümüzden geçiyor.
olar diye günah. Biraz daha əvvəldən istəyərdim söhbət eləyib. Baxmayaraq ki, illərdir tanıyıram, amma hüquqşünas ola biləcəyin heç ağlıma gəlməzdi. Əslində uşaqlıq arzumuydu, amma olmadım. Çünki musiqi bilmirdim nədir. Gec yani, gəlmişsən musiqi sənətinə. Hə, çox gec gəlmişəm. Çünki bizim ailəmizdə, nəslimizdə hamı... Həkimlərdir. Həkimlər, bəli. Aha. Müəllimlər, inşaatçılar... Və biraz da hüquqşünaslar, yəni belə deyim. Yəni bizdə ümumiyyətlə musiqi ki yoxdur. Sadəcə olaraq mən atama çox minnətdaram. Çünki atam məni heç vaxt yönləndirmədi. Yəni mənə dedi ki, sən hansı sənətdə yaxşı olacaqsansa, o sənətdə ol, amma yaxşısı ol. Ona görə də sənsiz romansını oxumağı bir tələb kimi qoymuşdu qarşına. Bəli, bəli. Atamın ad günündə ifa elədim, qısa bir mahnı. Sonra atam mənə sənsiz romansı tələbini qoydu. Dedi, əgər sən sənsiz romansını ifa edə bilsən, mən icazə verirəm ki, sən müğənni olasan. Ömür boyu atamla fəxr etmişəm. Yəni, ən böyük arzum olub ki, o mənimlə fəxr edə bilsin. Hər efirdə görəndə, hər konsertdə görəndə, atam anam mənimlə fəxr edəndə, mən xoşbəxt oluram, biraz çox xoşbəxt oluram ki, yəni, deməli onların istəyini yerinə yetirə bildim. Liftdə mahnı oxuyaraq gedirsən mi yenə? Yox, əvvəl gedirdim. Elə oxuma oradan başlayıb. Onu bilmək istəyirəm ki, necə oldu ki, yəni səhv eləmirəmsə 9-cu mərtəbədən 1-ci mərtəbəyə düşənə qədər? O ev mənim üçün ümumiyyətlə çox doğma ev olub. İndi bugün də mən o evdə yaşayıram və heç ara köçmürəm, belə deyim sizə. Yəni açığı başqa evim də var, amma mən məhz o evdə qalmağa özümə üstünlük verirəm. Çünki mənim üçün doğrudan hər divarı, hər addım divarında mənim üçün bir xatirə var. Çünki həm də artıq qonşular öyrəşiblər, yəni yeni qonşuları bunu öyrəşdirənə qədər. Əfsuslar olsun ki, qonşularımızın çoxu dəyişib. Buradan bütün qonşularımızı salamlayım o zaman. Biz də olaraq döyüş adamlarımızın kəndəri. Amma çox mehriban qonşu kollektivimiz var idi. Mən 9-cu mərtəbədə, bilirsiniz də, keçmiş liflər çox yavaş düşürdü. İndiki kimi sürətli deyildi. Aha. Mən darıxırdım da, balaca... 4 künc bir məkan və aşağı düşənə qədər yorulurdum. Ürəyimdən gəldi, başlayırdım mahnı oxumağa. Mahnı oxuyurdum, lift açılırdı, bir də gördüm alqışlayırlar hamı. Başımı aşağı salıb qaçırdı. Sonra... Nə oxuyurdun liftə akşın? Yadındadır. Cürbəcür mahnı, valla hər dəfə bir şey oxuyurdum. Yox, düzü yadımda deyil. Ən oxuyurdum, kəndimizi oxuyurdum. Aha. Adətən ki, filmdən olan kəndimiz. Bəli. 15 yaşında gəlmisən. Hə, 15 yaşında gəldim. Mən ifaçı olaraq başladım, yəni musiqi məktəbinə daxil oldum. Yaxşı qiymətlərlə, sluq filan bilirsiniz də, bunları verdik. Bəli. Amma səsimin keçid dövrü başladı və mənə oxumağa icazə vermədilər. Məktəbimin direktoru var idi, Rəna xanım ömrünü gününü həsr etmiş bir insan idi. 8 saylı, doğru. Onu hamı tanıyır bütün bu camiyədə. Ona ruhu şad olsun. Çox da çəkinirdim o insandan. Bir hamımız çəkinirdik. Çox çəkinirdim. Baxmayaraq ki, başqa məktəbdə oxuyurduq, amma onu görəndə biraz. Çünki onun o qədər məsuliyyətli, o qədər belə yanaşması var idi. Həm zəhmi var idi, həm tələbkarlığı. Zəhmi, tələbi, amma eyni zamanda böyük ürəyi var idi sizə deyim. Yəni, mən onu tanıdığım kimi deyirəm. Məni violonçel sinifinə yazdı. Mən o zaman heç violonçeli tanımırdım. Biz biraz aşıq musiqisinə meyilli ailədə anadan olmuşam. Ona görə mən biraz klassik musiqidən də əslində çox kənarıydım. Sadəcə olaraq Rəna xanım deyir ki, mən istəyirəm sən violonçel çalasan. Dedim, niyə? Dedi, çünki insan səsinə ən yaxın alət violonçel alətidir. 5 il violonçeli bitirdim. Birinci kursda sonra onda necə oldu? Onda bir tarixçəsi var. Mən apardı Fərad Bərəbəyli və Xuraman xanım Qasımovanın yanına məktəbdə oxuyanda Rəna xanım. Dedi ki, qulaq asın. Qulaq asılanlar çox bəyəndilər, amma dedilər ki, oxumasın, icazə vermirik. Çünki keçid dövrü artıq başlayıb. Bəli. Və sonra birinci kursda artıq Xuraman xanım məni dinlədi, dedi ki, icazə olar yavaş-yavaş oxumağa. Həqiqətən mənim üçün ən böyük xoşbəxtlik idi. Müəllimlərimiz, ustadlarımız üçün oxuyacaq akşın. Hansı kütlənin qarşısında oxusam da həyəcanlanmaram. Amma bircə yetərlidir ki, müəlliməm orada olsun. Bəli, və orada sadəcə mənim müəlliməmin olması və eləcə də onun yanında Flora xanım Kərimovanın olması mənə artıq böyük bir yük, böyük bir həyəcanlıq verirdi. Yəni o insanların sayəsində, o insanların ifa etdiyi musiqilər sayəsində bu günləri bu sənətdəyik. Ona görə də istərdim elə Flora xanımın repertuarından bir axşam taksidən səsləndirək. Buyurun, buyurun akşam. Thank you.
akşam taksiden düşüp payıza. Bilmedik hayana haraya gider. Bir akşam
kəsirsən külək Niyə ümidimi kəsirsən Esirsen külek, niye ümidimi kesirsen külek? Vokalçının, səhnə xadiminin səhnəyə çıxarkən özündən nə qədər əmin olması, nə qədər arxayın olması, nə qədər güclü olması bilavasitə onun ailəsinə bağlıdır. Ailə hər kəs üçün təbii vacibdir, amma xüsusilə göz önündə olan insan üçün. Hər zaman gərək o səhnədəki insanın gözü parıldasın, əhvalı yaxşı olsun, bilsin ki ona inanırlar və hər nailiyyətindən onu evdə gözləyirlər. Yəni o bugün səhnədə yaxşı oxuyub qayıtsa da, evdə ona qucaq açaraq gözləyənlər var. Pis oxuyub gəlsə, yenə də eyni sevgindən onu gözləyənlər var. Sizi evdə gözləyənlər, şükürlər olsun ki, artıq səhv etmirəmsə, iki evladınız var. Allah saxlasın. Xanımınız musiqi sahəsindədir. Onu da tanıyıram və böyük salamlarımı göndərirəm. Yəni, dəstəkləyir mi? Sualı verməyəcəm. Təbii ki, dəstəkləyir. Hətta bəlkə məsləhətçinizdir. Amma bunu heç kəs görmür. Amma çox vacib məsləhətçidir. Həm də övladlar. Ümumiyyətlə, Leyla xanım, mən Allah Təalanın ən sevimli bəndəsindən biriyəm. Yəni, özümü çox şanslı sayıram və hər zaman şükür etməyi bacarım. Yaxşı uşaqlarım var. Çox tərbiyəli, ağıllı, yəni istedadlıdırlar. İnşallah ki, necə deyim, mən atamla fəxr eləmişəm. Arzu edirəm ki, oğlum da mənimlə o cürə fəxr etsin. Özümü o cürə təqdim edim ki, həmişə o utanmasın ki, mən onun atasıyam. Səhv eləmirəmsə, oğlunun adı Akifdir, papanın adı. Oğlumun adı Akifdir, bəli, atamın adıdır. Və mənim ən böyük arzum idi ki, atamın adı, yəni oğlum olsun və onun adı Akif olsun. Allah onu da mənə qismət elədi, şükürlər olsun. Nə gözəl, amma qızın həm də baxmayaraq ki, yaşı azdır. Az deyirik, amma yəni uşaq olmasına baxmayaraq artıq onun da bir səhnə fəaliyyəti var. Bəli, o OYQ teatrında, Abdullah Şaiq adına Kukla teatrının nəzrində OYQ teatrı fəaliyyət göstərir. Oranın aktrisası idi. İdi. Bəli, indi sadəcə olaraq bir az dərslərinə tərəf yönətmişik onu, amma keçən bir ilə qədər, belə deyim, orada çalışırdı. İndi də olur ki, məsəl üçün, çox elə bu yaxında bir tamaşa oldu, orada oynadı. Sadəcə olaraq, əvvəlki mütəmadi yox, biz bir az məsləhət gördük ki, bir az dil öyrənsin və digər tərəflərdən də inkişaf eləsin. Sonra seçimi ona buraxacaq, təbii ki. Yəni, musiqiyə də qoymuşuq, aktrisalıqda, yəni, belə deyim də, səhnə fəaliyyətində olsun. Eləcə də digər tərəfdən də, yəni ki, dərslərini yaxşı oxusun. Və onu da nəzərinizə çatdırım ki, yoldaşım həm musiqiçidir, həm də şeirlər üzərində çalışır. Bəli, inşallah yaxın zamanda da həyat yoldaşımın yeni bir kitabı Işıq Hızı görəcək. Şeirlər toplusu. Bəli, şeirlər toplusu və esselər. Gözləyirəm səbirsiz, mənim üçün bu yenilik oldu. Çünki mən onu tanıyıram musiqiçi kimi. Bizdən səhv eləmirəmsə, bir neçə kurs aşağı oxuyurdu. Yox, yox, mənim paraleli. Sizlə paraleli idi. Bax, yəni tanıyırdım musiqiçi olaraq, amma şeirləri yazdığını bilmirdim. Bəlkə nə vaxtsa bir müştərək mahnı ortaya çıxarıb oxuya bilərsiniz. Onun şeirlərini Xəzər Süleymanlı bizim gözəl qırayət kimi səsləndirib bir neçəsini, çox da möhtəşəm alınıb. Bir şeirini mən səsləndirmişəm, Sev məni mələklər kimi bir şeiri var, onu mən səsləndirdim. Məsəl üçün, yoldaşım sadəcə özü üçün yazırdı. Amma mən onu oxuyurdum və onun yazdıqlarını görəndə mən istəmirdim ki, o itsin, batsın, çıxmasın da, onlar üzdə olmasın. Dəstək oldun. Və mən özüm onu şəxsən məcbur elədim ki, mən istəyirəm ki, sən yazılsan, yox, mən neynirsən, istəmirəm filan, belə dedim, yox.
mütləq şəkildə mən dəstək olmaq istəyirəm. Bir Instagram səhifəsi açdıq onun üçün və orada o bütün həmin şeirlərini klipləşdirdik. Bir neçə kliplər orada düzəltdim ona uyğun və indi kitabda da özüm dəstəyəm ona. Yəni əgər onun üzü gülsə, deməli mən varam və mən xoşbəxtəm. Yox, əgər onu xoşbəxt edə bilməsəm, yəni ümumiyyətlə hər bir kişi öz qadınını xoşbəxt eləməyi bacarmalıdır. Mənim anam çox belə deyim də ağır xəstəliklə mübarizə aparıb. Geçmiş. Amma onu həyata bağlayan mənim ona olan, evladlarının ona olan, tək mən yox, qardaşım, bacım var, onlara olan münasibətdir, nəvələrinə olan sevgidir. Və həmişə bir arzusu var idi, deyirdi ki, mənim ən böyük arzum səni böyük səhnədə görməkdir. Və mənim isə ən böyük arzum o idi ki, həmin konsertdə mən ana mahnısını onun qarşısında diz çökərək oxumağım idi. Və çox şükürlər olsun ki, həmin konsert Azərbaycan Dövlət Filarmoniyasında baş tutdu, sizin də sayənizdə. Və mən anamın qarşısında diz çökərək həmin mahnını ifa edə bildim. İstərdim ki, növbəti mahnımıza əgər icazə versəz, mən anama həsr edeyim. İcazə sizin və mən də ananızın əllərindən öpərək. Sizin ananız başda olmaqla, mənim anam başda olmaqla, bizə baxan bütün tamaşaçıların anaları başda olmaqla. Mən həm də istəyərdim bu mahnını övladının hərarətindən, istisindən məhrum olan şəhid analarımıza həsr eləyək. Şəhid analarımıza. Ana adına sayğı ilə, ana adına layiq şəkildə o analığı, o missiyanı, o müqəddəs missiyanı daşıyan hər bir xanıma həsr eləyək. Gitsen gözüm.
Əgər bugün biz YouTube və yaxud digər video portallara nəzər getirsək, baxış sayına görə trendləri formalaşdırsaq, çox acınacaqlı bir səhnə ilə üzbəüz qalarıq. Adamın ürəyi ağrır, həqiqətən. O, deyirlər, adam musiqi müalicə edir, amma elə musiqi var ki, insanı dərdə salır, xəstəliyə salır. Və belə bir şəraitdə, belə bir rəqabətin mövcud olduğu şəraitdə, klasik təhsil alan səhnəyə Adivo kimi böyük bir heyətlə gələn ifaçıya çox çətin olur. Mən trenddəyəm. Trenddə deyiləm və yaxud da mən sizə az öncə də dedim. Mən toya gedəndə birinci Sevgili Canan'ı oxuyurdum. Niyə? Mən o zaman elə Sevgili Canan'ı oxumasaydım, belə deyim, bir aram musiqisindən başlasaydım, bəlkə də bundan daha populyar, bəlkə də daha bundan daha çox sevilən. Amma mən həmişə arzulayırdım ki, mənim balaca kütləm olsun, amma öz sevdiyim musiqilərlə olsun o kütlə. Elə toy ola bilər ki, mən orada mikrofonsuz oxuya bilərəm. Bu hər toyda baş vermir. Şahid olmuşam, bəli. Bu hər toyda baş vermir, amma elə bir toy olur ki, mən orada oxuyuram. Çünki niyə mən görürəm ki, mən oxuyuram, o insanlar yemək yemir, məni dinləyir. Yəni, alqış o qədər böyük bir sehirli bir şeydir ki, insan o alqışların sədasında uçur, göylərdə uçur. Bu alqışların heç vaxt səngiməməsini arzuluram sənə, Akşın. Bugün də bizim sizə yalnız alqış təşəkkürümüz ola bilər. Mən əminəm ki, növbəti ifadan sonra o alqışlar hər evdə səslənəcək. Çünki klassik təhsil almasına baxmayaraq, Akşının səs imkanları bir neçə janrda mahnı oxumağa imkan verir, bir neçə xalq musiqisinə müraciət eləməyə imkan verir. Aşıqdan danışdı, bilmirəm, aşıq mahnısı varmı repertuarında, yoxmu, amma türk musiqisi var. Bəli, türk musiqisi var, Qayahanın ifasından gönül sayfam. Ardınca da bizim əvəz edilməz müğənnimiz, sənətkarımız Rəşid Behbudovun ifasında sevdiyim bir musiqi olub, türk mahnısı da olsa, yabancı olduq şimdi, səninlə bir sonbahar belə bir musiqidir. Papri formasında onu ifa edir. Dinləyək. Thank you.
Bu sen ayrıldık
aşçı olduk şimdi. Yazık birbirimize. İstersen gel dönelim eski günlerimize. Yabancı olduk şimdi. Yazık birbirimize. İstersen gel dönelim. Səhnəsindən çox uzaq düşdün elə bil və yaxud o beynəlxalq vokalçılar müsabiqələrindən uzaq düşdün, yoxsa mən belə bilirəm? Beynəlxalq müsabiqələrdə çox iştirak eləmişəm və dönə-dönə də birinciliklər qazanmışam. Haradasa 4 ya 5 dəfə müsabiqə qalibi olmuşam. İnstitut vaxtından opera maraq etməmişəm. Mən həmişə kamerini ifaçılığı, kamera ifaçısını, ifaçılığını daha üstünlük vermişəm. Hətta yadınızdadırsa, biz bir yerdə oxumuşuq və bizim müəlliməmiz, əzizimiz Xuraman xanım seçim etməli idi. Qrupun yarısı bölünürdü opera sinifinə, yarısı da bölünməli idi kamera sinifinə. Mən operada kameradan daha çətin idi. Təbii ki. Ancaq mən özüm gəlib xahiş elədim Xuraman xanımdan ki, çox xahiş edəm məni kamera sinifinə salın. O mənə baxdı ki, niyə bəs hamı istəyir operada olsun. Dedim ki, mən çox arzuluyuram ki, mən kamera sinifi olum. Çünki mən kamera ifaçılarını daha çox sevirəm. Gəl, biz istəyirəm bu məqamı anladıq. Opera ifaçıları, opera vokalçısı olmaq hansı xüsusiyyətləri tələb edir vokalçıdan? Burada artıq səsin miqyasından söhbət gedir, burada səsin rəngindən söhbət gedir. Həm də adından bəlli olduğu kimi opera səhnəsində mikrofonsuz səs gücləndirici olmadan ən sonuncu sıraya qədər səsi gedib çatmalıdır vokalçının ki, akşamda mikrofonsuz oxuyaraq bunu artıq sübut eləyib. Bəli, edirəm, amma ki, yenə deyirəm, məsələ ondandır ki, opera ifaçılığında mən qrim etməli idim, opera ifaçılığında mən müəyyən kostyumlar giyinməli idim, aktyorluq etməli idim, tərəf müqavilələrim olmalı idi. Mən isə kamera ifaçılığını sevirdim
Çünkü ben daha çok konsert janrını seviyorum. Romans, mahnı. Konsert, yani kamera neydi? Konsert, yani şey, bəli, konsert fəaliyyəti mənə maraqlıydı da. Ona görə, yani mən, nədənsə mənim bu cəlb eləyirdi. Yani Balaş Köroğlu olmaq istəmədin? İndi olmaq istəyirəm. Aa. Aha, bəli. İndi olmaq istəyirəm, hətta müraciət edirəm. Yenə də qrim kostyum öz yerindədir. Bildim, əlbəttə artıq elədir. Amma ki, yani o zaman mən onu düşünmürdüm da, istəmirdim. Ən böyük arzularımdan biri İtaliyada təhsil almaq idi. İtaliyada təhsil almaq idi. Onun üçün də müəyyən bir, təbii ki, büdcə lazım idi. Belə bir məqamlar var idi. O vaxtı çox söz verənlər var idi, amma heç kim göndərmirdi. İndi zaman elə gətirib ki, mən bu günləri İtaliyaya özüm, öz vəsaitimdən gedə bilərəm. Amma artıq o vaxtım yoxdur. Çünki mən getsəm 2 il Bakıda olmasam, bu qədər kollektiv var. Onların işləri var, mənim işlərim var və sonradan bura gəlib sıfırdan hansı, hardan başlayacağımı bilmirəm. Yəni, harada qərar tutacağımı bilmirəm. Yəni, mən gedib İtaliyadan yenidən mi gəlib burada toyla məşğul olacağım? Yox, İtaliyada təhsil alıb Avropada mı qalacağım, qalmayacağım. Çünki uşaqlığımdan xarici ölkədə yaşamaq kimi bir arzum olmayıb. Yəni, Azərbaycan, Bakı mənim üçün əvəz edilməz bir duyğudur və şəhərdir. Mən Azərbaycansız özümü təsəvvür edə bilmirəm. Yəni, ailə qurduq həyat yoldaşımdan. Biz Kipr Respublikasına getdik, Türkiyənin Kipr adasına getdik və orada mənə iş təklif olundu. Sənətim üzrə. Yəni, açıq deyim, müəllim fəaliyyət kimi orada. Vokal müəllimi kimi. Bəli, və çox da böyük bir qonorar qarşılığında. Sadəcə olaraq, onlar dedilər ki, 2 illik ən azı, yoxsa 3 illik ən azı müqavilə bağlanmalı. Və mən o zaman heç nə qazanmırdım və ümumiyyətlə heç nə işim, gücüm, heç nəyim yox idi. Mən ora, belə deyim də, imtina etdim. Çünki dedim ki, mən 3 ay, 5 ay işləyə bilərəm, amma 2 il burada yaşaya bilmərəm. Və ailəmi götürdüm, öz ailəmlə getmişdik biz ora. Ailəmi götürdüm, gəldim burada. Elə oldu ki, həqiqətən çox yox, 6-cı ay sonra orada olunan təklifdən 6-7 dəfə çox pul qazanmağa başladım. Öz vətəninə, öz milli kimliyinə, öz ailənə bağlılıq bu çox ali bir dəyərdir. Bəli. Bu bir əbədi sevgidir. Əbədi sevgidir, bəli. Azərbaycana olan əbədi sevgidir, millətinə olan, ailəyə olan. Ümumiyyətlə, sevgi əbədi olmalıdır. Mahnı da elə belə adlana bilər, əbədi sevgi adlana bilər. Var belə bir mahnı, elə də mənim. Var elə bir mahnı, oxuyacaq özü də akşam indi o mahnını bizə. Sırf sənin üçün yazılıb. Yox, mənim üçün yazılmayıb, amma mənə həvalin olunub, belə deyim. Bu mahnı var idi, mən bu mahnını sevdim. Heç eşitməmişdim. Çox sevdim bu mahnını. Ceyhun Allahverdiyevin, Maya Eydar qızı, əbədi sevgini vəsf edən möhtəşəm bir musiqi idi. O musiqini eşitəndə mənə o qədər belə təsir etdi, bəli. Ona görə mən o mahnıya müraciət edəm ki, mən bu mahnını ifa etmək istəyirəm. Sağ olsun, bəstəkar inandı mənə və dedi ki, elə. İfa etdim, solo konsertimdə də ifa etdim bu mahnını. Ondan sonra bu mahnını lentə aldırdım. Bizim gözəl aranjmançı dostumuz Samir Şirinova həvalə etdim. O aranjman elədi, bəstəkar da bəyəndi, ifa etdim. Bugün də istəyərdim ki, o mahnını sizin üçün burada ifa edin. Çox böyük məmnuniyyətlə dinləyəcək Ceyhun Allahverdiyev də, Vasif Məndi. Bunlar çox parlaq imzalardır, çox mükəmməl insanlardır. Ona görə əminəm ki, o musiqi əlahiddə bir musiqi olacaq. Buyurun. Bu sevgini yaşatmağa
değer mi? Sonunda beni bu sal yoktu sal. Bu sevgiden korunmaya değer mi? Yolunda yüreğin her an vurursa. Bir sevgi sayılır adı. Sakinçin yol çeken zaman, ne istedi tane gibi ne düştü. Gizli bir sevgiyle ömrüme düştü. Göreceksen bir gün veda etmişti. Gözler gözüme dikilen zaman, bu sevgini, bu sevgini yaşatmaya değer mi? Sonunda beni sal yoktu sal, bu sevgiden korunmaya değer mi? Yolunda yüreğim her an vurursa, bu sevgini yaşatmaya değer mi? Sonunda beni bu sal yoktu sal, bu sevgiden korunmaya değer. Mən təşəkkür edirəm həm sənə, həm səni müşayiət eləyən Adivo. Bilməyənlər vardısa bir daha söyləyək ki, bu heyətin adı Adivo'dur və bu heyətdən gözləntilərimiz çoxdur. Amma həm də istəyirik ki, Akşın bu heyətlə bərabər bir gözəl çay süfrəsi təşkil eləsin. Böyük çay da mütləq Berqadan olsun. Akşın, bu çimadan varsa mütləq açılmalıdır və içindən hədiyə də çıxmalıdır. Bizim sponsorumuz Berqadan. Ümidvaram ki, bütün heyətə çatacaq qədər çay var içində. Dəmləyib, gözəl bir məclis quraraq. Hər zaman həyatdan, səhnədən zövq almanızı arzuluyuram. Akşın, böyük uğurlarının şahidi olmaq istəyirəm. Böyük səhnələrdə səsini dinləmək istəyirəm və bu zəhmətkeşliyin, bu inatçılığın müəyyən mənada özünə və həyata olan bu tələbkarlığın həmişə öz bəhrəsini verəcək. Yolun açıq olsun. Çox sağ olun. Mən də təşəkkür edirəm sizə bir daha diqqətiniz üçün. Komandaya əziyyət çəkən, çəkən, göstərən bütün komandanıza və rəhbərliyinizə və xüsusən də tamaşaçılarımıza çox təşəkkür edirəm ki, dəyərli vaxtınızı bizə ayırdınız. Növbəti mahnımızı da elə məhz Qarabağlı bütöv Azərbaycana həsr edirəm. Təşəkkür edirəm. Biz isə bugünlük sağ olun. Bugün qonağımız çox istedadlı bir insan idi. Bir məşhur kəlam var. İstedadlara kömək eləyin, istedadı olmayanlar özləri özlərinə mütləq bir yol açacaq. Görüşəcəyik mütləq gələn həftə. Bizə mütləq baxın. Yeah.
üstüne bir yaraşıktır yaşıl bağları. Bizimle bir başlamıştır güzel çağları. Yurdum yuvam mezkenim sen Azerbaycan'ım. Anadolu vatanım sen Azerbaycan'ım. Yurdum yuvam mezkenim sen Azerbaycan'ım. Anadolu vatanım sen Azerbaycan'ım. Tükenmeyen servetin var. Sinen üstü akamılı gentalalar. Burunların göy Kazer'de katar katar. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğan vatanım sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğan vatanım sen Azerbaycan'ım. Bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam doğma vatanımsen, ayrılar mı könül candan, Azerbaycan, Azerbaycan. Zeferin mübarek olsun, kudretli, Karabağlı, Azerbaycan! Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vatanım sen Azerbaycan'ım. Yurdum yuvam meskenim sen Azerbaycan'ım. Anam doğma vatanım sen Azerbaycan'ım. Meskenim sen Azerbaycan'ım. Anam doğan vatanım sen Azerbaycan'ım. Azerbaycan'ım.